Mən Sərhəng rayon Arbatan kənd sakini Ağayev Bəxtiyar Mir Mahmudoğlu. Oğlum Mir Mahmud Ağayev 2018-ci il oktyabrın 4-də Sərhəng rayon hərbi komissarlığından həqiqi hərbi xidmətə çağırılmış. Evladım tam sağlam Geranboy rayonu 130 saylı hərbi hissəyə qulluğa başlamışdır. Noyabr ayının 9-da and içmə mərasimində iştirak etmişik. Oğlum tam sağlam olub. 2018 noyabrın 10-da evladım əskər Əmir Mahmud Gicirin telefonuna Rafal Həsənovun, Zamparit Rafal Həsənovun adım verdi. Adın deyərkən mən ona dedim adın niyə deyirsən? Dedi ki deyirəm biləsən. Zamparitimin adı Rafal Həsənovdur. Sonra ayın 12-si səhər saat 9-un yarısında hərbi hissədən zəng gəldi. Gizir Rövşən Qureyvin telefonuna. Sizin evladınız yüksək temperaturu var qızdırıb. Hərbi hissəyə gəlin. Biz hərbi hissəyə gedərkən soruşduq. Səbəbi nədir? Başqa bir hadisə baş vermir. Dedi yox. Sadəcə qızdırıb. Sonra 20 dəqiqədən sonra evladımın kliniki ölüm keçirdiyini söylədilər. Həmən telefondan Gizir Rövşən Qureyvin. Sonra dedilər ki gəlin özünüz araşdırın. Əskəri hara apardıra bilmirik. Sizin oğlunuz top kimi uşaq göndərmişdi. Sizin oğlunuz rəhmətə getdi. Sonra 11 aydır aidiyyət orqanlara şikayət edirik. Heç bir prokuratura, heç bir orqan bizə kömək etmək istəmir. Müdafiə Nazirliyində səlahiyyətimiz deyil. Mən deyirəm sizin əskərinizdir. Onlar deyir bizim səlahiyyətimizdə deyil. Evladımda xəsarət izləri olduğu halda Gəncə prokuroru Əmrah Mehdiyev heç bir açıqlama vermək istəmir. Xahiş edirik. Sonra ekspert Rahim Məmmədov ayın 12-si əskərin ölümü günü məhkəmə tibbi ekspertizadan kağız verib. Nə dərəcədə doğrudur? Öldüyü 12-si gün həmən gündə məhkəmə tibbi ekspertizadan kağız verilir. Bu düzgün deyil. Sonra hərbi prokurorluqda baş prokurorluqda Rövşən Əfəndi mənə dedi ki o Donald Trump O da vəkillər binası. Gedib şikayət elə. Bu iş asılmayacaq. Mən ona dedim, mən Azərbaycanlıyam. Mənim prezidentim var. İlham Əliyev, vice prezidentim var. Mehriban Əliyevə. Sən mən niyə Trump'ın yanına göndərsən? Ona görə də mən sizdən xahiş edirəm. Hörmətli prezident, mənim evladım sizin əskəriniz olduğu üçün, dövlətin əskəri olduğu üçün and içmədən bir gün sonra Mənim evladım öldürülüb. Sizdən xahiş edirəm. Bu cinayətin üstü açılmağında mənə kömək edəsiniz. Haqq yerini tapsın. Sizdən xahiş edirəm.